Azərbaycanda yoluxanların sayında yenidən artım müşahidə olundu. Belə ki, iyulun 2-sində COVID-19 infeksiyasına 101 yeni yoluxma, 63 sağalma faktı qeyd alınıb. Bu da əvvəlki günlərlə müqayisədə sağalanların sayının yoluxanlarla müqayisədə xeyli aşağı olduğunu göstərdi. Uzun müddətdir ölkədə koronavirusa yoluxma sayının aşağı düşməsi insanlarda bir rahatlıq yaratmışdı. Hətta iyulun 1-dən toy və digər kütləvi tədbirlərin keçirilməsinə icazələrin verilməsi şüurlarda artıq pandemiyanın bitməsi təsiratını yaratdı. Tibbi maskalardan istifadə etməmək halları kütləvi şəkildə toplaşmalar yoluxma tendensiyasına yol açdı. Mütəxəssislər isə bununla bağlı həyəcan təbili çalaraq insanları daha ciddi qorunmaq üçün vaksinlərdən istifadəyə çağırır. Qeyd etmək istərdim ki, bugün Azərbaycan bir sıra inkişaf etmiş və inkişaf etməkdə olan ölkələr arasında ən qabaqcıl yerlərdə durur ki, dövlətimiz əhaliyə müxtəlif seçimli peyvənd əldə etmə imkanı verir və Ümumiyyə Səhiyyə Təşkilatının ilkin tədqiqatların nəticəsi ondan ibarətdir ki, həm bugün bizim ölkədə istifadə olunan Sinovac, həm Pfizer peyvəndləri bu virusa qarşı mübarizədə müəyyən bir faiz dərəcəsində effektlidir. Müəyyən faiz dərəcəsi deməkimizdə məqsəd ondan ibarətdir ki, tədqiqatlar davam edir. Bugünkü günə olan elmi tədqiqatların nəticəsi onu göstərir ki, peyvənd olunan insanlar arasında yoluxmaya riski çox kiçikdir. Əsas yeni ştamın və digər ştamların əhalinin yoluxması məhz peyvənd olunmamış insanlardır. Bu səbəbdən bugün ölkəmizdə mövcud olan peyvəndlərin tətbiqi əsas tələb olunan, tövsiyə olunan profilaktik tədbirlərdir. İmumdünya Səhiyyə Təşkilatının Azərbaycandakı nümayəndəsi Handi Harmancı isə dünyada sürətlə yayılan Delta ştamının Azərbaycana da təsirsiz ötüşməyəcəyini bildirib. Azerbaycan dünyanın bir parçası olduğu için dünyada olan şeyler Azerbaycan'da da olacak. Eğer dünyada Avrupa'da bir miktar artmaya başlarsa bundan önce de öyle oldu değil mi? Bu ilk birinci dalga geldi, ikinci dalga geldi. Yani bundan sonra dalgaların geleceğini bekliyoruz. Neye, niçin uğraşıyoruz? Hazırlıklı olalım, seviye sistemimiz hazırlıklı olsun. Artan hastalarla baş edebilsin, hastanelerimiz güçlü olsun. Elkin seviye alanlarımız, noktalarımız güçlü olsun. Seviye işçilerimiz artık ne yapacaklarını bilsinler. Bir yandan da peyvendleri arttıralım hızlı hızlı. Qeyd edək ki, ötən gün koronavirus əleyhinə 73.621 vaksin vurulub, bir gündə birinci mərhələ üzrə vaksinasiya olunanların sayı 33.992, ikinci mərhələ üçün vaksinasiya olunanların sayı 39.629 nəfərdir.